Bakı şəhəri Yasamal rayonu Fuad İbrahimbəyev küçəsi B35 ünvanında yaşayan Zəminə Hüseynova kanalımıza müraciət edərək bildirir ki, yaşadıkları ərazinin RR Construction tərəfindən sökülməsi planlaşdırılır. Lakin onlarla şirkət tərəfindən hər hansı bir danışıqlar aparılmayıb. Eyni zamanda söküntü olacağı təqdirdə onlara heç bir kompensasiyanın verilməyəcəyi bildirilib. Zəminə xanım mənzilinin sahəsinin düzgün ölçülmədiyini də qeyd edib. Bizdə problem bundan ibarətdir ki, bizdə bu ərazidə, yəni evlərin söküntüsünə qərar verilib. Amma yəni buranı alan şirkət ev tikinti şirkətidir. Onlar insanları razı salmırlar. Deyirlər ki, ancaq yəni köçürdülüb, kirayə mənzilə köçürdülüb mənzillə. Yəni bu evlərin yerində tikilən hündür mərtəbəli binalardan mənzillə təmin edəcəyik. Yəni çox insan, o cümlədən də biz buna razılaşmırıq. Biz yəni kompensasiya istəyirik ki, yəni bu bizim də ailə olaraq fikrimiz qətidir ki, yəni kompensasiyamızı alıb, yəni buradan çıxmaq. Amma şirkət bundan razı deyil. Birbaşa insanların, o cümlədən də yəni bizdə ev özəl mülkiyyətdir. Amma bunu görməzdən gəlirlər. Heç bir yəni kompromisa getmirlər, razılaşmırlar. Ona görə hüquqlarımız pozulur. Biz yəni bundan razılaşmırıq. Müraciət edənlər deyirlər. Müraciət edəndə deyirlər, yəni pul söhbəti, kompensasiya söhbəti yoxdur, bunu yaddan çıxardın. Gəlin, müqavilə bağlayaq, günü sabah köçün, 2 ildən sonra da gəlin mənzilinizə. Amma indi bizdə evdə də kvadratı azdır, bu hündür mərtəbəli binada hansı evi verəcək və yaxud da ki, bunun zəmanəti varmı ki, bu dediyi müddətdə qaytaracaq. Yəni burada problemlər və haqsızlıqlar çoxdur. Ona görə biz onların dediyinə razılaşmırıq. Sizdən əlavə burada nə qədər ailə qalır? Bizdən əlavə burada yaşayan ailələr çoxdur. Yəni bunların da aldığı ərazi böyük bir ərazidir. Bəlkə də bir 200 ev, bəlkə də ondan artıq ailə olar. Yəni bunun da elə çoxsu, yarıdan çoxsu demək olar ki, mənzillə razılaşmır. Kompensasiya istəyirlər. Çünki onlarda əsasən kvadratları, ev həcmi balaca olan insanlardır ki, bundan razılaşmır ki, yəni mən bu külfətlə nə edəcəm? Yəni hər kəs kompensasiya istəyir, çox insan, o cümlədən də biz. Eyni zamanda da bunlar yəni köhnə tikili olduğuna görə divarların da qalınlığı çoxdur. Bunu nəzərə almırlar, hesablamırlar. Yəni burdan da görünür ki, şirkət öz xeyrinə gəlir, qazanc əldə eləmək istəyir, ancaq işdən işə ölçülür. Bu da düzgün deyil. Yəni ölçü də ədalətdə aparılmır, bölgü də ədalətdə aparılmır. Bunu yəni hər tərəfli onların bizə təklif elədikləri, yəni özlərinə sərf eləyən təklifləri bizi qane eləmir. Eyni zamanda da biz yəni bu şirkətin adını da internetdən araşdırmışıq, baxmışıq. Yəni onların vətəndaşlara qarşı, yəni başqa bir yerdə də bunların tikililəri var. Vətəndaşlara qarşı çox qanunsuzluqlar eləyirlər. Ona görə də biz həm də burada böyük bir sual da yaranır ki, bu şirkətə güvənmirik də ki, bu sabah bu evi dediyi vaxtda və yaxud da ki, ümumiyyətlə hazırlayıb, hansı müddətə verəcək və yaxud da ki, verməyəcək, bölgü necə aparılacaq. Yəni bu bəri başdan bu güvənsizlik bizdə yəni çox suallar yaradır. Məsələ ilə bağlı sözgedən şirkətlə əlaqə saxlasaq da suallarımıza heç bir cavab ala bilmədik.